ermənilər Xocalı qətnamını eləyən vaxtı Xocalılara kömək üçün Canpolad tankı var idi, tankın atıcısı idi. O tankla onun mexaniki də Fikrət var idi, Seyid idi. Seyid Fikrət yəni bir yerdə həmən əməliyyata girib. Orada da bütün Ağdamın demirə bütün batalyonu, cəmaat hamısı köməyə gəldi. Nə qədər Ağdamda döyüşənlər vardı, yabayla, nə bilim, baltayla, dəhrə ilə gedənlər də vardı onların üstündən. Yəni silah az idi, yox idi silah o qədər. İki tankımız vardı, birinin başısı işləyirdi, birininki işləmirdi. İşləyən Fikrətin tankı idi, Canpolad komandir idi o. Ayağımdan yaralanmışdım, evdə idim. Gördüm, oğazın səsi gəldi. Çıxdım çölə, deyir ki, bəs Yağuf dalıca yollayıb ki, bizi sən aparaq. Bəs axşam ucum Elifər Xocalıya. Tank qalıb orada, Canpoladda tankın o birisi biri ilə gedib, biri qalıbdır. Rafal gəlib aşağıdan, Qaraqaya tərəfdən. Başladı kömək eləməyə. Onun Rafalın başını işləmirdi, ancaq pulemyot işləyirdi. Rəhmətli Fred Asifkinin orada topları vardı, Şelli dağının üstündə. Topların olan yerdə gördüm Canpolad dayanıb. Baxşeşi dayanıb. Bu vaxtdır, bu vaxtdır. Deməli, bu əskərən tərəfdən bir dənə axsaqqal kişi əlində Panama. Çıxdı, deməli, Panama ilə qışqırdı ki, atmayın, atmayın. Bizim cəmaatı yığıblar fermiya, Xocalı cəmaatın. Şirli dağının üstündən biraz Qaraqayaya sarı sol tərəfdə onların ermənilərin bir ferması vardı. Bu sağ tərəfdən də əskərənin köhnə postu vardı. Oradan deməli atırlar bizə. Canpolad 3 dənə puşka ilə vurdular tankla əskərənin postuna. Nəsə biz aralaşdıq. Bu həmin bu fermiya sarı. Mən də sağ tərəf Qaraqayaya sarı tankla. Erməni ilə Canpolad tankla, Canpolad tankda erməni BMP-də üzbəyüz çıxmışdı. Qaraqaya ilə çatmışdım, gördüm ki, Şilələ Seyidə deyir ki, sür üstündən keç. Sür üstündən keç. Tank isə dedik ki, irəli keç. Erməninin BMP-sini ayaqla, yəni milləti qırır. O momenti onu vurdular. Düz Qaraqaya çatanda gördüm Seyid. Dedi ki, Rafal, bəs Canpoladı vurdular. Canpolad deyib ki, tankı vurulmuşdu. Canpolad çıxmışdı pulomyot ilə atmağa. Pulomyot atmağa atanda deyib ki, BMP ilə vurmuşdu Canpoladı. Orada şəhid olmuşdu. Pulya girmişdi Brayni boynu. Deməli, çöl tərəfdən girib. İçəri deşib qalmışdı başının içində. Pulya deyil ilə qalmışdı orada. Brayni boynu ilə vurmuşdular. Onu əmsi qoymuşdadı. Biz Canpolad deyirdik, elə bil papası Canpolad deyirdi. Elə ondan sonra da hamı Canpolad deyirdi, elə də getdi. Uşaqla uşaq idi, axsaqqalla axsaqqal idi. Elə bir qardaş idi o. Sakit bir uşaq olub, məktəbdə oxuyub, 4-cü sinifi ora qədər idi. Sonra Əhmədavar məktəbinə gedib, orada oxudu 8-ə qədər. Uşaq vaxtı biz əm uşaqları, maman uşaqları hamımız bir yerə yığışırdıq, onlar yay tətilində gəlirdilər. Oynayırdıq, elə bil ki, o vaxtı nənəm həmişə bizə bu 45-ci müharibəsindən danışırdı. Bizə belə maraqlı gəlirdi, taxtadan tapança zad düzəldirdilər, nə bilim, avtomat zad düzəldirdilər, elə oynayırdıq. Onların daş yaxı vardı, onlar daş düzəldirdilər. O, balaca vaxtından atasının yanında işləyirdi. O uşaq elə bir uşaq idi ki, belə qorxmaz, igid, mərd.
su idarəsinin həyətində stolovamız vardı. Adı Qagarin bulağı adlanırdı. Onlar orada iş yerləri vardı qəbirsanlıqda. İş yerindən çıxanda günortalar gəlib bizdə çörək yeyirdilər. Mən onda bufetdə işləyirdim. Mən o milli qəhrəmanı elə uşaq vaxtından qəhrəman bilirdim. Çünki davranışından, oturuşundan, duruşundan. Əskərdən də gələndən sonra hələ müharibəyə getdi, qoşuldu. Heç bilməzdim ki, vaxt olacaq, böyüyəndə mənim qardaşım müharibədə iştirak eləyəcək, şəhid olacaq. Daha o müharibə başlayan gündən o döyüşlərdə iştirak elədi, elədi qəhrəmancasını elədi. Yəni, o insanda qorxu söhbəti yox idi. Necə lazım idi canla başla, həmişə qabaqda gedən can Polad idi. Həşdə 8-ci ildə bu məlum məsələ başlayanda Yaqub Rzayev ilk ora atılanlardan biri olub. O vaxtdan başlayıb Yaqub Rzayev saqqal saxlamağa. Və Qaracı qəbirsanlığı deyilən o 19-cu post kəndi deyilir. Orada öz qərargahını yavaş-yavaş 91-ci ildən başladı yaratmağa. 90-cı ilin yanvar ayının ikisində Milisə Yardım Fəhlə dəstəsi yarandı. Çünki heç bir ordu yox idi. Ondan sonra 90-cı il sentyabr ayının 12-sində Ağdam polis alayı yarandı. Biz o Şelli körpüsünün üstündə dayanmışıq gecə. Gördüm, bir dənə Qaz 24 gəldi. Abi, Qaz 24 gəldi, dayandı, gördüm, Yaqub kişidir. Canpoladdan ikisi düşdü yerə. Bizim dəlimizdə ağaç var, silah-sat yoxdur, 90-cı ilin söhbətini deyirəm. Dedi, burada nə iş görürsünüz? Dedi ki, biz posta dayanmışıq. Dedi, valla ağacla durmuşsunuz posta, elə mənə daş atasınız burada. Maşının bagajını açdı, avtomatı çıxartdı. Avtomat onda böyük bir silah idi, yəni o vaxtı AK-74 böyük bir silah idi. Mən Zampolada əvvəlcədən tanıyırdıq bir-birimizi, yəni belə münasibətimiz də vardı. Həmən gündən Canpoladla bizim münasibətimiz başladı. Müharibə başlayanda erməni quldurları bizim cəmaata işgəncələr verirdilər. Atırdılar hər gün. Yaqub Rzayev özü erməni hücum edən dağlama birinci əlinə silah alan aqsaqqalların biri olub. Qarabağ müharibəsi başlayan gündən bizim Ağdam batalyonu yarandı. Orada 863 nömrəli Qarabağ Şahinləri batalyonu. Rzayev Yaqubun batalyonudur. 91-ci ilin aprelin axırları idi. Mən getdim Qaraqaz qəbirsanlığında. Batalyon yaranmışdı, mən gəldim, 5 nəfərdən ibarət idi. Sonra yavaş-yavaş dəstə böyülü Qatı Məmmədin Müdafiə Nazirliyi Şahinlər dəstəsi yaratdıq. Biz orada böyük. Canpoladı da orada rəhmətliyik. Atamla o çiğin-çiğinə vuruşdu. Mənim atamın da əməyi az olmayıb ona. Azərbaycan da bilir, Ağdamlar da çox gözəl bilir. Atamın əziyyəti də 88-ci ildən onlar atabala bu yola baş qoydular 1-ci Qarabağ müharibəsində, vətən müharibəsində. Azərbaycanın bütün bölgələrindən könüllülər gəldilər. Bizim döyüş yolumuz belə başladı orada. Batalyonun bazı hissəsi yox idi. Ən böyük batalyonda belə deyək, Qatır Məmmədə idi, onda məsələn 60 dənə silah var idi. Allahverdi Bağırovda məsələn 70 dənə var idi. Yəni bizim batalyonda 36 dənə idi. 91-ci ilin noyabr ayında, yoxsa oktyabr ayında Ağdamda batalyonlar rəsmiyyətləşdirdi. İlk dəfə Şirin Mirzəyev batalyon oldu. Sonra Qatır Məmməd, sonra Fredasimdi, bizə Xudu-Xudeyev vardı, o rota yarattı ilk dəfə. Biz onun tərkibində rota oldu. Özdə bizim elə bir postumuz, elə bir yerdəydi ki, 17 kilometr dərdim ki, sağ ermənilərlə bizim sərhəddimiz vardı. O zonada, düz promoy Qaracı qəbirsanlığı qutarıdı, 19-cu post deyirdilər. Bizim postlar yerləşirdi.
18-19. Sol tərəfimizdə Şelli postuydu. Rəhmətli Fred Asifçil özünün müdafiə batalyonunun uşaqları Eldar cildirirdi sol tərəfimizdə. Sağ tərəfimizdə bizim özümüzün toplarımızdı, minamyotlarımızdı. Bax bu form 17 kilometr məsafəmiz vardı ermənilərlə bizim postun. Əskərənlə Xoramırdın arasında 19-cu deyilən post var idi. Ora mənim atamın qərargahı idi. Düz erməni ilə ağza-ağza idi. Mənim atamın qorxusundan ora bir dənə erməni girə bilməzdi. Gedən döyüşlərdə Xoramurtda, Əsgərəndə, Danyataqda, Gülyataqda gedən döyüşlərdə yəni iştirak eləmişik, döyüşlərdə olmuşam. Rəhmətli İsmət Qaybov vertolot faciəsindən sonra biz gəldik Ağdama. Ağdama gələndə rəhmətli Yaqub Rızayev Yaqub, bir də Canbulat bizi qarşıladı. Biz getdik onların dəstəsinə. Yəni biz hamımız bir yerdə bir 25 nəfər. Biz 25-dən də biraz artıq. Çörəyi loxumaladıq, buza batırıb and içdik ki, biz ölsək də bir yerdəyik, qalsaq da bir yerdəyik. Bax, bu ərfə ilə biz başladıq erməniyə qarşı, yəni öz gücümüzü göstərməyə. 31 yanvar 91-ci ilin Xoramurtda döyüş oldu. Xoramurt bizə manisilik elədi, bizim yolları vururdular. Əhmədəvar kəndi idi. Bu qəbirxanada dəfn olanda o bizim yəni Ağdamın strateji yerinə görə onu arada götürməlidin ki, cəmaat qəbirxanına girib gələ bilsin. Həmin o Xoramurt kəndindən bizə təzyiq tez-tez olduğuna görə o həm yüksəklikdə yerləşirdi o kənd. Dağın döşündə uranda yüksəkliyindən çox mərmilər bizə tərəf gəlirdi. Dedik, yəni bu kəndi götürməsək, bu yüksəkliyini götürməsək, biz burada dura bilməyəcəyik. Bir xeyli döyüş gedəndən sonra biz daxil olduq kəndə, kəndə daxil olanda hələ bir ərəfədə daxil olduq ki, ücək hava qaralırdı. Hava qaralanda da bizim dəstədə neçə uşaq vardısa qalmışdıq kəndin ortasında. Yəni mən şəxsən Bakıdan gəlmiş adam Xoramurt kəndini tanımır. Bu bir aləmin içində 2 milimot idi, ya 3 milimot idi, bilmirəm təxmini. Bu momentdə bizim aralığa düşdü. Düşəndə, yəni mənim özümü bir xeyli atdı kənara. Bu momentdə mən onu bildim ki, Canbulat özünü çatdırdı. Çatdırdı, dedi ki, yəni özü burada qalmaq olmaz. Gecə dedilər, yəni biz çəkilməliyik geri. Bir xeyli Canbulatın bizə kömək oldu, bir ardısa bir 12 dənə uşaq idi. Sonra biz 31-dən sonra qayıtdıq, bir də təzədən ermənini təmizlədik Xoramurtda, fevralın 3-ündə. Tamamilə kənddə bir neçə gün açışdıq, kənddən tam çıxartdıq, sonra Fərruh yüksəkliyini götdü. İkinci səfər ki, hansı ki Xoramurtda hücum oldu, oradan təzədən qalxdıq Xanabada. Deməli, erməni BMP-1-i çıxdı Xanabadın üstündən. Beteri nətər vurdusa, başla kökündən çıxdı. Başla hansı ki o puşka fırlanır, bax o başında. Deməli, kökündən çıxdı. Təxminən içində 3-4 nəfər düşdü elə bir ki, bax, 5 metr aralı. Özə nətər vurdu. Birinci beteri buraxdı, ikincini vurdu. Canbulat özünü atırdı həməşə qabağa. Yəni bizdə Ağdamda böyük, bu heç yerdə bəlkə də görməmişəm, bilmədiyim işlər var ki, komandir batalyonlar demirdi ki, irəli, deyirdi ki, arxamıza gəlin. Canpolat bütün texnikalardan başı çıxırdı. Bütün texnikaları idarə etməyi və təmir eləməyi bacarırdı. Həmişə də o nümunə olubdu, qəhrəmanlıq nümunəsi göstərib o əməliyyatlarda, yəni öndə gedibdi. O heç vaxt arxada qalıb hərəkət eləməyibdi. O elə yaranmışdan qəhrəman idi. Onu yəni uşaqlıqdan, cavanlıqdan tanıyanlar var. Mən onu tanıyanda onun 20-19-20 yaşı var idi. O həmişə elə qəhrəman idi bizim gördüyümüzdə. Qardaşımı göndərirdi babam həmişə silah sursata görə. Getdi Lənkərandan nə qədər silah gətdi, axırıncı illəri Masallıya getməli idi, gətirməyə. Gedə bilmədi. Onda Əsgərəndə döyüş deyildi. Canpolat
özü evdə ac qalaraq, özü çörək yemədən onunla olan uşaqlar deyir ki, Canpolad muşoğa yığıb, zəmbilə yığıb, evdə öz anası, öz ailələri pişirən yeməyi gətirirdi bizə xoramurta posta. O qədər xoş xasiyyəti vardı, o qədər insaniyyətlilik vardı, hər tərəfli, hər tərəfli, bir döyücü kimi yox. İnsanla davranışı, xoş xasiyyəti, yoldaşlığı, hər tərəf təmiz bir insan olurdu Canpolad. Təmiz, iki qardaş olurlar, bir də müşvüqdü, Qatır Məmmədin oğlu. Yəni, insanın böyüklüyü, onun hər bir şəraiti var, o şəraitdən yox. Vətənə, torpağa onunla bağlıdır. Yəni, Canpoladın böyüklüyü ki, o istəsəydi, eləməzdi, istəsəydi, hər bir şey elə bilərdi. Amma o, hər bir şeyin turladı, o evdə uşaqların turladı, postlara gəlirdi. Tümbol, o dövrün, 91-92-ci illərdə Qatır Məmmədin Azərbaycanda və ya Ağdamda böyük nüfusu vardı. O gecə, gündüz evə gəlmirdi. Nə qədər polislər gəlirdi, posta dururdular. Şey, qarol çəkirdi. Gəlirdi onlara çay, yemək çatdı. Biz hazır idi, aparıb verirdi. Amma o öz buruşmasında idi. Bir dəfə o gəldi evə, axırıncı gəlişi qardaşımın. Əllər bura qədər mazıt idi. Dedim, əlləri niyə bu günlədir? Dedi ki, qardaşın elə-belə qardaşdı, öyle mən həm tank komandirəm, həm də silah-sursat yığıram. Qırılanları özüm düzəldirəm. Çörək yedi, getdi. Atatürk dalınca ağladı. Sarmaşdı, elə bilirdi ki, axırıncı gedişidir. Birinci Qarabağ müharibəsində, vətən müharibəsində atamın da, qardaşımın da böyük rolu olub, əmək olub, zəhməti, əziyyət olub. Mənim atam xalq qəhrəmanıdır. Xalqın gözündə xalq qəhrəmanıdır. Qardaşım Azərbaycan milli qəhrəmanıdır. İnşallah atama da bir ad verirlər. Əziyyət, çünki çox əziyyət olub adamlar üçün. Torpaq üçün, o torpaq üçün getdi. Atasına xəbər çatdı ki, məsələn, sol tərəfdə, dəqiq Qaraqay tərəfdə, bəs Canpolad vuruldu. Onun nəsə meydini uşaqlar gətirdilər. Gətirəndə Rzayev Yaquba dedilər ki, bəs oğlun şəhid olub. O dedi ki, aparın, aparın dəfinə, gəlirəm. Mən birinci səfərdir, eşidirdim ki, ata dəkin, aparın, bastırın, aparın da yuğun eləyin, aparın, bastırın, mən gələcəm dəfinə. Birinci səfərdir, mən eşidirdim. Ağub orada bir kəlmə demiş ki, burada şəhid olan hər bir uşaq mənim oğlumdur. Siz çıxardın, mən döyüş qutasını gəlib çatsam, dəfinə çatarım. Qərargahı yaradanda rəhmətlik Yaqub kişi dedi ki, Ağdam cəmaatı bircə şey bilsin ki, erməni Ağdama bir halda gələ bilər. Ancaq gələk mənim meydim üstündən keçsin. Həqiqətən də heyl oldu. Yaqubu apardıq, dəfin elədik. Yaqubun yedisi çıxmamış, Yaqub dediyi kimi ermənilər gəldi, Yaqubun meydin üstündən keçdi, Ağdama gəldi. Canpolad olmasaydı, məsələn, belə deyək də, Xocalı cəmaatının, məsələn, 613-ü yox, olaydı 1063. Yəni, tank, bir dənə tank oydu, qardaş. Bizim onda nə Qatır Məmməddən başqa işimdə tank yox idi. Heç bir dənə şey yox, bir dənə Qatır Məmməddə idi tank. Tankda da Qaraqayın altında durub atırdı ki, cəmaat güllərin altından çıxsınlar. Mənim üçün maraqlı gələn bir şeydir ki, elə bir ki, bu milli qəhrəman insanları bir ananın evladıdır. Fikir versiz, onların keçmiş tarixlərinə baxanda elə bilirsən ki, bir anadan tərbiyə alıbırlar. Ondan da iki oğlu oldu. Biri Atatürk, onun da adını Süleyman Dəmirəli qoydu. Kişi zəh vurdu ona, Atatürk olanda. Dedi ki, mən onun adının oğlu olsa Atatürk qoyacağım. Qız olsa Həcər qoyacağım. O da Atatürk yoldan adam dedi ki, hə, icazə verirsən. Dedi, bizdə qanun yoxdur Atatürk qoymağa. Mən icazə verirəm, qoy. Babası qoydu Atatürk. Amma bu ana bətində idi, bu görməmişdi heç. Bu olanda babası öz adını qoydu gədən. Demiş, şükür Allaha ki, yerində var. Həmin ərəfədə mən iyul ayında anadan olmuşam. Atam 1992-ci ilin fevralın 26-sında şəhid olub. Yəni, mən
nə ata üzü, nə baba üzü görməmişəm həmin ərəfələrdə. Yəni, indiyənə qədər ancaq şəkillərində, videolarında, yəni sağ olsunlar, müharibə yoldaşlarında yəni, əlaqəm var, münasibətim var, görüşürük. Yəni, belə danışdıqca beynimdə canlandırıram. Onun övladının birinin üzünü gördü, birinin üzünü görmədi. Şükür, indi onun biri polisdir, biri daxili qoşunlardadır, başımız həmişə ucadır. Özüm hal-hazırda hərbi qulluqçuyam, daxili işlər nazirliyinin daxili qoşunlarında. Qardaşım polis idi, adı Atatürkdür, Yaqubzadə. Yəni bizim familiyamız babamın adından götürülüb, Yaqubzadə olub. Ölsəm də dərdim yoxdur, ürəyim arxayındır ki, onun yerində iki oğlu var, onun çırağın yandırır. Onun ikisi də elə bilirəm ki, heç o ölmüyübdür. Hərbi sənin zabitləri, yəni gizirləri, maxı hərbi qoluqçuları, əsgərləri bu qələbə sevinci ilə çox sevinirdilər ki, bu 29 il, 30 ildir bu həsrətində olduğumuz, yəni işğal altında olan torpaqlarımız azad olundu. Bütün şəhidlərin qarşısında, şəhid analarının, şəhid bacılarının, ailələrin qarşısında baş əyirəm, bir şəhid bacısı kimi, şəhid qızı kimi. Bugün Ağdam torpağı işğaldan azad olunub. Bunun üçün biz ən başlıca olaraq birinci növbədə bütün şəhid qardaşlarımıza borçluyuq. 27 ildən sonra biz bu həsrətə son qoyduq. İndi biz rahatça gedib Canpolad kimi qardaşlarımızın məzarın Ağdam şəhərində biz onu ziyarət edə biləcəyik.